Herkese salam. Bugün ədəbiyyat nəzəriyyəsi dərsinin izahına başlayıram. Ədəbiyyat nəzəriyyəsinin bütün dərslərin izahını verəcəm. Dərslərə qoşulmaq üçün 050 457 21 04 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Videoyu bəyənməyi və kanala abunə olmağı unutmayın. Ədəbiyyat sözü ədəb mənfə sözündən götürülmüşdür. Təbiricidir və öyrədicidir. Elmli, vətən layiqli bir vətəndaş kimi, şəxsiyyət kimi formalaşmağınızda ədəbiyyatın və ədəbiyyat nəzəriyyəsinin həqiqətən rolu böyükdür. Ədəbiyyat nəzəriyyəsi də ədəbiyyatın bir bölməsidir. Xüsusən də həyatı əks etdirmə baxımından bir şöbəsidir. Xüsusən də həyatı əks etdirməni öyrənir. İndi isə izaha başlayaq. İlk izahımız şifahlıq ədəbiyyatının əsas xüsusiyyətləri olacaq. Göründüyü kimi şifahlıq ədəbiyyatına ağız ədəbiyyatı deyilir. Bu deməkdir ki, şifahlıq ədəbiyyatı keçmiş dövrlərdən bugünkü günümüzə qədər gəlib çıxmışdır. Və ağız ədəbiyyatı buna görə deyilir ki, ağızdan ağıza keçirək, dildən dilə keçirək gəlmişdir və hər hansı bir müəllifi olmamışdır. Hətta yazı yaranmamışdan belə öncə şifahlıq ədəbiyyat formalaşmışdır. Nəğmələri, nağılları ağızdan ağıza keçə-keçə, dildən dilə keçə-keçə bugünkü günümüzə qədər gəlib çatmışdır. İnsanlar isə yadlarında saxlayıb digərlərini ötürmüşdülər. Ona görə də bu nümunələrin ilk kimin söylədiyini, kimin yaratdığını demək mümkün deyil. Folklor insanların həyat tərzini öyrənir. Xalqın obrazlı təfəkkürünün məhsuludur. Orada hər hansı bir üslub axtarmaq, fərdi yaradıcılıq axtarmaq və ya görmək mümkün deyil. Bu deməkdir ki, yəni kiməsə xas olan bir xüsusiyyət görmək mümkün deyil. Bu o qədər dildən dilə keçib bugünümüzə qədər gəlib çatmışdır ki, bunun kimə aid olduğunu, o tərzdə o üslubda yazıldığını dəqiq demək mümkün deyil. Yəni hər kəs dildən dilə keçə-keçə öz üslubunu qatıb deyə o öz dil üslubunu saxlamır. Şifahlıq ədəbiyyatının bir çox janrlarını misal göstərmək olar. Atlar sözləri deyə tapmacadır ki, bunların heç birinin müəllifi yoxdur və bunların dildən dilə keçə-keçə bugünümüzə qədər çatmışdır. Buna görə də biz müxtəlif kitablarda onların müxtəlif fəaliyyətlərini görürük. Çünki bir konkret müəllifi yoxdur deyə konkret sözlərdə necə olduğunu bilmək mümkün deyil. Folklorşünaslıq, yəni ədəbiyyatşünaslıq, şifahlıq ədəbiyyatı keçmişdən bu günə qədər çox dəyişmiş, çox inkişaf etmişdir. Çünki keçmiş dövrlərdə olan həyat tərzi ilə müasir dövrdəki həyat tərzi tamamilə fərqlidir. Buna görə də inkişaf etmişdir. Şifahi ədəbiyyat yazı ədəbiyyatın mənbəyidir. İlk öncə şifahi yaranıb və sonra şifahi ədəbiyyatdan müəlliflər örnəklər toplayaraq yazı ədəbiyyatı formalaşdırıblar. Bir çox nəğmələr, mahnılar formalaşmışdır. Buna görə də çox variantlıdır. Yəni tək bir konkret nümunəsi, bir variantı yoxdur. Ağızdan ağıza ötürülüb deyə, yəni nəsə ixtisal edilib ya da əlavə olunub. Deyirik ki, şifahlıq ədəbiyyatı nikbindir, yəni şəndir. Amma bu demək deyil ki, orada hər hansı bir kədər istirab olmasın. Kədərin istirabın olduğu nümunələrdə belə ümidsizlik yoxdur. Kədər olduğu halda belə orada bir ümid doğur. Bəzilərsə hətta çox şişirdilib, mübalələr, litoyotlardan istifadə olunub. Məsələn, ən çox bizə məlum olan dastanlarda yedi başlı əjdahadır, qeybdən gələn səsdir və başqa sehirli qüvvələrdir. Bunlar mövcud olması əslində təxəyyülün gücdə olmasına irəli gəlir. Şifahlıq ədəbiyyatının janrlarına gəldik. Burada isə nəğmələrdən başlayaq. Nəğmələ bildiyimiz kimi bu folklorun ən qədim janrlardan biridir. Bunlara mahnı da deyilir, amma mahnı ilə nəğmənin fərqi bilirik ki, nəğmənin hər hansı bir musiqi müşahidə etmir. Mahnının isə özünə məxsus melodiyası vardır. Bu nəğmələrin də müxtəlif növləri mövcuddur. Məsələn, başlayır əmək nəğmələrindən. Əmək nəğmələri adından göründüyü kimi hər hansı bir əmək zamanı oxunan nəğmələrdir, zümzümələrdir. Bunu belə oxumasının səbəbi əmək zamanı işin yüngülləşdirilməsidir. Məsələn, birinci holavardan başlayaq. Holavarlar əmək nəğməsidir. Cüzçünün işinin asanlaşdırılması üçün oxunur. Holavardan mahnı deməkdir. Heyvan tərpədəndə hol deyilir deyə oradan yaranıb. Əkinçilik nəğməsidir. Cüzçü sözünü görsək, kötanın sözünü görsək, bunu holavarlara götürəcəyik. Bundan başqa hodaq görsək, hodaq isə kötana qoşulan öküz deməkdir. Hodaqçı isə həmin o öküzün başını çəkən adamdır. Yəni hodaq görsək, hodaqçı görsək, kəl görsək, öküz görsək, bunlar hamısı holavarlara aid olacaq. Hodaqçı hodağı yorulmasın deyə, işi daha yüngül olsun deyə holavarlar söyləyir. Onu oxşayır, əzizləyir və daha sonra iş bitdikdən sonra isə bəsləyəcəyinə söz verir. Belə gördüyünüz kimi AA, BA şəklindədir. Yəni mən, mən, mən. Bunlar hamısı bir səsləndiyinə görə bir qafiyədir. Dibində isə ayrı səsləndiyinə görə ayrı qafiyədir. Buna görə birinci, ikinci və dördüncü misralar həm qafiyə, üçüncü misra isə sərbəstdir. Gördüyünüz kimi kəl, öküz də bura aiddir. Bu janr 7 hecalı olur, 3-4-4-3 bölgüsündə olur. 1-2-4 həm qafiyə, 3 isə sərbəst olur, bu da bayatıya bənziyir. Sait sözlər isə qoyunçuluqla bağlıdır. Bunu daha çox çoban söyləyir. Burada da çoban görsək, sürü görsək, qoyun görsək, hamısını sait sözlər götürəcəyik. Arxaz bildiyimiz kimi sürü və naxırların istirahət etdiyi yerdir. Ağıl da qoyunların saxlandığı yerdir. Xaxa isə dialektdir, elə ağılın bir mənasıdır.
Yəni qoyunları bura aparırlar, burada saxlayırlar, bu zaman oxunur. Onların sayını itirməməkdən ötürü isə cüz-cüz sayır deyə belə nəmələr ortaya çıxır. Kərə var burada, qulaqsız qoyundur. Kürə var, qulaq kiçik qoyundur. Yəni kərə, kürə, bunlar hamısı qoyun deməkdir. Qoyunu görsəm zaman say sözə götürəcəyik. Fiqh hecalı forması olan da var. Gördüyümüz kimi qafiyə qoruşu çarpazdır. Çünki gördüm, gördüm, istərəm, istərəm. Yəni olacaq bu AB, AB. Başqa şəkildə AA, BA şəklində ola bilər. Yəni müxtəlif çobanlar öz işlərini asanlaşdırmaq üçün belə nəğmələr oxuyurlar. Burada da mübaliğələr falan ola bilər. Bayatı şifahi xalq ədəbiyyatının lirik janrıdır. Bayatlar 4 misradan ibarətdir və bitkin və tam fikir ifadə edirlər. Bir bəndidir. Hər misrasında 7 heca olur. 1-ci, 2-ci, 4-cü misralar həm qafiyə olur. 3-cü misra sərbəst olur. Ona görə qafiyə qoruluşu AA, BA şəklində olur. Adətən əziziyəm, eləməyəm, mən aşıq sözlərlə başlayan hamısı bayat olur. Əsas fikir 3-cü, 4-cü misrada. Zəmin fikri isə 1-ci, 2-ci misralarda verilir. Bunları bilmək önəmlidir. Buradakı nümunədən də görünür AA, BA şəklindədir. Yəni, görünür ki, 1-ci, 2-ci misra irəli sürülən fikirdə zəmin yaradır. Burada da gördüyünüz kimi hamısı minaya dəyər şəklində tələffüz olunur, lakin fərqli mənalardadır. Yəni, cinas qafiyədir. Bayatlar məzmunca zəngindir. Ağır məişətdən, məhəbbətdən, vətən həsrətindən, haqsızlıqdan, zülümdən, hər şeydən danışıla bilər. Dərin ictimai motiv əsas yer tutur. Satirik münasibət mövcuddur. Bayatlar adətən lakonik, yığcam olur, sadə olur. Həm ağır həyat şəraitini, həm də mənəvi sarsıntıları, şadlığı hər şeyi özünə nəqz etdirir. Həyat tərzi dəyişdikcə, inkişaf olduqca, nəinki bayatı bütün janrlar formalaşır və daha da inkişaf edir. Sevgi məhəbbətə həsr olunan da var. Məhəbbət bayatı adlanır. Hər bir janrı oxuyarkən mütləq onun nümunələrinə baxmaq lazımdır. Çünki bu nümunələr mütləqdir. Hər hansı bir testdə, imtahanda bu nümunələrdən misal qoya bilərlər. Ən azından nümunələri oxuyub hansı janra aid olduğunu bilmək kifayətdir. Ağılar gəlir. Ağı da bayatı şəklindədir. Yəni bayatı şəklində olması o deməkdir ki, eyni cür qafiyələnir, eyni hecalıdır. Ağır insan ikisindən doğan kədəri əsəti ifadə eləyir. İki vermiş qohum əqrabanın dilindən söylənilir. Əzizim görüb bayatı götürməyək, oxuyaq görək, baxaq ki, oğulsuz anaların qəlbindən nələr keçər, görür ki, burada oğlunu itirmiş analardan gedir söhbət. Yəni bir itki var, demək ki, ağıdır. Sual görüb tapmacaya qaçmayaq. Yəni əzizim görüb bayatı götürmək olmaz. Yəni əslində əzizim görəndə dayanmalıyıq. Niçbinlik varsa bayatıdır. Belə kədərli varsa ağıdır. Sual görəndə də əgər nəyisə açmasını soruşsa tapmacadır. Belə kədər varsa ağıdır. Gördüyünüz kimi qafiyələnməsi də və hecası da bayatı kimidir. Lalə də bayatı şəklində olur. Beşikdə uşağı sakitləşdirmək, yuxu gətirmək, yatızdırmaq məqsədilə oxunur, zümzümə edilir. Gələcəyə böyük inam ifadə olunur. Elə bəndlərdə lalə sözünü görürsə, yuxu sözünü görürsə, bu demək ki, laləyə aiddir bu. Lalələr ananın övladı ilə bağlı keçirdiyi hissləri və istəyə arzuları bildirir. Digər bir məişət nəğməsi oxşamadır. Buna nazlama, əzizləmə deyilir. Oxşama laləyə bənzəsə də, lakin bunun fərqləri var. Beşik başında deyilirsə, yuxa gedərkən deyilirsə, bu laladır. Əyləndirmək, əzizləmək, nazlamaq mənasına deyilirsə, bu da oxşamadır. Baxın ki, əgər yuxu deyirsə, laylay deyirsə, bu layla, atın tutun bu balanı, şəkərə qatın bu balanı deyirsə isə bu oxşamadır. Laylada əsasən həzinin ki, alçaq tonluq üstünü təşkil edirsə, oxşamada oynaqlıq, şəqraqlıq təşkil edir. Şəqraqlıq da şənlik deməkdir. Laylalar bayatlar kimi əmqafiyyə quruluşu, misra bölgüsü dəyişir, məsələn gördüyünüz AA, BB şəklində olur. Deməli, mən bugün sizə nəzəriyyə haqqında, şifahi xalq ədəbiyyatı haqqında, şifahi xalq ədəbiyyatının lirik növünün nəğməsi haqqında, nəğmənin də əmək nəğmələri, məşət nəğmələri və yaz mərasimi nəğmələrini və bayatını izah etdim. Başqa lirik növ haqqında deyə bilərəm ki, nəğmələrdə məsələn toy nəğməsi var, mərasim nəğməsinə aiddir, toy zamanı oxunur, məsələn duvaq salının üzünə gəlməsin gözə dilbər, zürt töküb üzə dilbər. Yəni, dilbər burada xanım mənasında işlənir. Duvaq deyirsə, demək ki, bu toy zamanı olacaq. Yəni, belə duvaqdır, dilbərdir, bu sözləri görsəz, bilin ki, bu toy nəğməsidir. Sonra mövsüm nəğməsi var. Adından göründüyü kimi mövsümlərlə bağlıdır, fəsillərlə bağlıdır. Sən deyir, üçü yığıb gətirir. Burada yenə fəsillərdən danışır. Və ya qod-qod nəğməsi var. Mövsüm nəğməsidir. Uzun zaman yağan yağışın kəsməsi üçün nəzərdə tutulur. Elini də yağış yağır. Hatta həmin yağışın kəsməsi üçün qod-qod nəğməsini oxuyurlarmış. Bir də qəhrəmanlıq nəğməsi var. Məsələn, dəllərim bu gün dava gündür, müxənnət ordusu talanmaq gərək. Bunu bilir ki, Koroğlu öz dastanında deyib, müxənnət burada düşmən deməkdir.
Yəni dava cündüsə bu gün düşmən olsa talanmalıdır. Belə qəhrəmanlıqla bağlı bir nəğmədir. Dedik növü mahnı janrı var ki, mahnıların bildiyimiz kimi nəğmələrdən fərqi odur ki, onlar xüsusi musiqili müşahidə ilə oxunur. Misal olaraq da Qaracilə. Məsələn, deyir Qaracilə ovqatım taxtı. Ovqat yəni əhval-ruhiyyə deməkdir. Taxta pis deməkdir. Yəni əhval-ruhiyyəm pisdir, sən yoxsan deyə. İrəvanda xalq almadı, apardı sellər saran. Yəni, bunları görsəz, birinci bunlar mahnı janrına aiddir. Deməli, bu gün şifahlıq ədəbiyyatının lirik növünə aid olan bütün janrlar haqqında məlumat verdim. Gələn dərsimizdə isə şifahlıq ədəbiyyatının epik növünə aid olanlar haqqında danışarıq. İlk dərs izahımız bu qədər. Dərslərə qoşulmaq üçün isə 050-457-2105 nömrəsi ilə əlaqə yarada bilərsiniz. Dinlədiyiniz üçün təşəkkürlər. Sağ olun.